Valeh Bey, bildiyimiz qədərilə Azərbaycan Xalq Hərəkatı İdarə Heyətinin bir qrup üzvü toplaşaraq sizi və Ağasif Şakiroğlu'nun İdarə Heyətinin kənarlaşdırılması məsələsini, qərarını daha doğrusu alıblar. Bununla bağlı fikirlərinizi bilmək istəyərdik. Mən bir neçə dəqiqə bundan öncə Xalq Hərəkatının növbədən kənar yığıncağında, yəni bugünləri iclas təyin olunmamışdı. Ənənəvi olaraq iclasımız hər həftənin birinci günü saat 15:00-da olur. Yəni 15:00-da. Amma bir idarə heyətinin bir qrup üzvü bu günləri səhər-səhər 10:30-da VIP-in qərargahında, yəni Əli Əliyevin qərargahında yığışıblar, 7 nəfər olublar cəmi. Və legitim də olmayıb, qeyri-legitim. Və həmin iclasda qərar veriblər ki, güya qərar veriblər ki, Azərbaycan Xalq Hərəkatının İdarə Heyətinin üzvləri Valeh İbadov və Asif Şakiroğlu Xalq Hərəkatı İdarə Heyətinin üzvlüyündən uzaqlaşdırılsın. Qeyri-legitim, gülüncdür, özlərini gülünc vəziyyətə qoyublar. Və təksə, bəli, bizi uzaqlaşdırmaqla kifayətlənməyiblər. İdarə Heyətinin digər üzvləri, Təşkilat Komitəsi, Azərbaycan Xalq Hərəkatı Təşkilat Komitəsinin sədri və eyni zamanda yaranmasında böyük zəhməti olan təşəbbüsçü İskəndər bəy Həmidova töhmət veriblər. Ramiz Tağıyevə töhmət veriblər. Və eyni zamanda digər idarə heyət üzvləri var. Firdun bəy, Yavər bəy, Salman bəy və Süleyman bəyə. Bu dörd nəfəri də ümumiyyətlə qeyri-qanun sahibdir. Güya ki, bu insanlar idarə heyət üzvü olmayıb. Amma burada səsləndi, gördünüz də hamımız ki, həmin insanlar bugün hansı ki, qeyri-qanuni növbədən kənar yığınca çağırıblar və qeyri-legitim iclasda qərar veriblər və həmin insanlar da bu adlarını çəkdiyim o dörd nəfərin də idarə heyətinə seçilməklərinə, yəni təsis konferansında, Xalq Hərəkatı təsis konferansında idarə heyətinin üzvü seçilməklərinə hamısı səs verib və əl də çalıblar, alqışlayıblar. O ki, qaldı digər məsələlərə biz qərar verdik və bundan sonra yenə deyirəm, növbəti həftənin birinci günü Klassiklər Xalq Çəpəsinin qərargahında ənənəvi olaraq Azərbaycan Xalq Hərəkatının iclasları davam edir və legitimləyən işləyənlərdir və Azərbaycan xalqına müraciət edirəm. Kim işləyənlərin yanındadır? Yəni, Xalq Hərəkatı öz mübarizəsini davam elətdirir, bugünləri özü də gördünüz. Burada keçirilən iclasda legitimlik vardı, yüksək ruh vardı, yəni ruh yüksəkliyi vardı, mübarizə əzmi vardı. Xalq Hərəkatı öz işini davam elətdirir, öz mübarizəsini davam elətdirir və inanmıram onlar gəlirlər. Amma gəlirlər, yenə gəlsinlər. Amma inanmıram onlar da üzv olar. Bu insanlar bu günləri hansı ki qeyri-qanuni, qeyri-legitim iclas çağırırlar, bu Xalq Hərəkatının xəyanətdir, mən bunu bir mənalı deyirəm, bu təxribatçılıqdır. Və bir mənalı Qurban Məmmədovun çubuğu ilə, göstərişi ilə yığılıblar ki, güya ki, bizi oradan uzaqlaşdırsınlar və özlərini gülünc vəziyyətdə qoydular. Biz uzaqlaşdırmaq istəyirik, amma özləri uzaqlaşdırlar. Qurban Məmmədov hər gün çıxır öz efirində, Azər Feridomun efirindən burada yığışan insanlara etkaya yaraşmayan, onun yaşına yaraşmayan sözlər işlədir, ifadələr işlədir. Və burada kimin haqqında nə deyibsə, o dediyi sözlərin hamısında Qurban Məmmədov özü layiqdir. Bir də bu sözləri işlətməsin, ayıbdır. Bizim hədəfimiz nə Qurban Məmmədov deyir, nə Əli Əliyev deyir, nə başqaları deyir. Bizim hədəfimiz bu iqtidardır, bu ölkədə baş verən bu özbaşınalığa son qoymaqdır. Haqsızlığa son qoymaqdır. Bu xalqı bəlalardan qurtaraq Azərbaycan dövlətinin ərazi dövlüyü bərpa olsun. Bizim mübarizəmiz bunun üçündür. Mən bu qədər. Valeh bəy, bu olanları Qurban Məmmədovun təxribatı kimi hesab edə bilirsinizmi? Bəli, bir mənalı olaraq Qurban Məmmədov özün Xalq Hərəkatında lider görmək istəyirdi, o da alınmadı, mümkün deyil. Qurban Məmmədovdan lider olmaz. O hüquqşünasdır, nə bilim, jurnalist olmaq istəyir, nə olmaq istəyir, bilmirəm, nə olur olsun. Amma lider olmaq istəyir, gəsin özünə bir təşkilat yarasın və lider olsun. Artıq biz elan eləmişik, bu hərəkatın lideri də var, İskəndər bəy Həmidovdur və bu hərəkat xalqın hərəkatıdır və
buradaki insanlar uzun mübarizə yolu keçmiş insanlardır və onların o şərləri, o qara yaxmaları bu insanların heç birisinə yaxılmaz. Yəni bir insan düzdürsə, o dürüstdürsə, o deyilən hər hansı böhtan, hər hansı şər artıq necə deyirlər, o insana nəcür deyim, yaxılmaz, mümkün deyil. Bunların işi Qurban Məmmədovun ancaq bir dənə qarşısına məqsəd qoyub bu xalq hərəkətini parçalasın. Amma o gedənlər də getdilər, bu parçalama deyil. O qara yaxmaqla, böhtanla məşğuldur. Amma bu xalq hərəkatında olan insanlara hər hansı böhtan yaxılmaz, bu mümkün deyil. Təşəkkür edirik Valeh bəy. Sağ olun.